Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız bütöv Azərbaycan ocaqlarının rəhbəri Zahir Əlisoydur. Biz onunla Şimali və Cənubi Azərbaycandakı durumdan danışacağıq. Xoş gəlmisiniz Zahir bəy. İlk olaraq soruşaq ki, Şimali Azərbaycandakı proseslərə Baunun sükutu, bir qədər susqunluq nümayiş elətdirməsi nə ilə bağlıdır? Çünki, məsələn, İranda milli fəallar təqib olunurlar, həbs olunurlar. Şimali Azərbaycanda da oxşar vəziyyətdir, siyasi fəallar həbs edilir. Bau bunlardan narahat deyilmi? Yox, əlbəttə ki, narahatı fərq eləmir. Bütün Azərbaycan ocaqları üçün məhbus günündədir, Azərbaycanın ya qüzeyindədir. Ədalətsizlik Azərbaycanın güneyindədir, ya güzeyindədir, bu məsələyə dəxili yoxdur, ola da bilməz. Təbii ki, bizim hədəfimiz var təşkilat olaraq, bütöv müstəqil demokratik Azərbaycan orunda mübarizə apar və Azərbaycanın güzeyinin demokratikləşməsi hesab edirəm ki, bizim millətimizin tali yüklü bir məsələsidir. Ona görə də buradakı məsələlərə biz biganə ola bilmərik və biganə deyilik, ola bilməz. Sadəcə olaraq, Azərbaycanın qüzeyində siyasi partiyalar, siyasi təşkilatlar var və onlar daha çox bu məsələlərdə Azərbaycanın qüzeyindəki məsələlərlə ilgilənirlər. Çünki bizim təşkilat, ictimai təşkilatdır, eyni zamanda başlıca hədəfi Azərbaycanın güneyi məsələsindir. Ki, istərdik, çalışdıq ki, Azərbaycanın qüzeyində də güneylə maraqlanan bir təşkilat olsun, formalarsın. O istiqamətdə bizim ola bilsin ki, fəaliyyətimiz daha çox olduğuna görə elə bir təsirat yaranır ki, bir qüzeylə bağlı bir gənəyik. Yəni, elə düşünürəm. İranda siyasi proseslərdə Azərbaycan türklərinin mövqeyi sanki bir qədər zəifləmiş durumdadır. Sanki siyasi proseslər bir qədər ləngiyib. Siz necə düşünürsünüz? Onlar İran zülmü ilə artıq barışmış durumdadırlarmı? Yox. Ümumiyyətlə, 20-ci əsr Azərbaycanın güneyində indi İran adlanan ölkədə gedən proseslər oxşar olub. Amma indiki bu mərhələ gedən proses fərqlidir. Sanki orada ilkin mərhələdə proses yuxarıdan aşağı gedirdi. Liderlər, ziyalılar cəmiyyətə daha çox təsir edir və cəmiyyəti qaldırmaq istəyir. Pişəvəri dönəmdə, ondan öncəki dönəmdə. Amma bu sürə elə bil ki, proses əksinə aşağıdan yuxarı gəlir. Xalqın içində bir milli oyanış hərəkəti gedir. Məsələn, ola bilsin ki, Pişəvəri dönəmindəki elita bugün İran adlanan ölkədə görünmür Azərbaycan elitası. Amma milli oyanış hesab edirəm ki, hətta ondakından da daha sürətlə gedir. Ümumiyyətlə, indiki İran adlanan ərazidə, tutaq ki, Həmədana kimi adətən Azərbaycan deyirlər, belə bir əzbərlənmiş formada, ərsən ki, biz onunla da razı deyilik. Bu bölgədə ümumiyyətlə, milli şüur problemi artıq qalmayıb Həmədan ərazi. Nə Urmiya, nə Təbriz, nə Ərdəbil. Onlar Azərbaycanın qüzeyindəkindən də daha çox milli şüura malikdirlər artıq. Sadəcə olaraq, bizim problemimiz ondadır ki, indiki İran adlanan ölkədə, tutaq ki, bu Həmədana kimi olan bölgədə təxminən 17 milyon Azərbaycan türkü yaşayır və ümumi İranda 35 milyon. Bunu 17 milyon artıq Tehran, Kərəc, Qum, İsfahan belə bölünür və burada bax, o hissədə problem var. Milli şüur məsələsində bu adını çəkdiyim bölgələrdən fərqli olaraq Fars dili təsiri, Fars mədəniyyəti təsiri daha çox müşahidə olunur. Amma artıq Tehranda, toylarda da, məsələn, Azərbaycan türkləri toy məclislərində biz məlumat alırıq ki, əgər müəllim Farsça mahnı oxuyarsa başqa dildə etirazlar yaranır ki, mənim toyumda nəyə görə Fars mahnısı oxuyursunuz? Çünki, biz, məsələn, bir də bizim güneyli qardaşlarımızla söhbət əsnasında da bu şeyə çox rast gəlinir. Məsələn, çox rahatlıqla Tehrandan bəzən görürsünüz, imtina edirlər. Birinci, o Tehranı şəhər eləyən Ağa Məhəmməd Şah Qacardı, Azərbaycan türküdür və Azərbaycan dövlətinin liderlərindən biridir Ağa Məhəmməd Şah Qacar. Bu şəhəri, bu mərkəzi bu yaradıb Ağa Məhəmməd Şah Qacar və bu şəhərin təxminən 12-13 milyon əhalisi var. Bu əhalinin ən azı yarısı təkcə Azərbaycan türküdür. Kərəci saymıram, ora yaxın, ora 6 milyon Azərbaycan türkü yaşayır, Tehrana tam yaxındır. Və geridə qalan, tutaq ki, 12 milyonun, 6 milyon, onlar fars deyil yəni hamısı. Orada kürt də aiddir, erməni də aiddir, ərəb də aiddir. Geridə qalanlar təkcə Azərbaycan türkləri qədərdir. Və məsələ, mənim üçün maraq, nəyə görə biz rahatlıqla buradan imtina eləməliyik? Bunun səbəbi nədir? Bir növ bizdə bir məğlubiyyət təfəkkürü formalaşıb bəzən. Sanki biz elə bil nəyəsə hücum etmək istəmirik, bir təslim ruhu yaranır, mən çox təəssüflənirəm və tədricən bu vəziyyətdə dəyişir. Yəni, məsələn, bəzən deyirlər ki, məsələn, bu kəngər, məsələn, da xərtəni bu 99-cu ildə səhv eləmirəm, 99 rəqəmdə səhv elə bilərəm,
mən cəbhənin gənclərinin sədri olanda axı cəbhə gənclər komitəsinə Əbülfəz Yelçi bəy çağırdı, dedi ki, gedin bütün Azərbaycanın xəritəsini çəkin. Biz də getdik bütün Azərbaycanın xəritəsini, komissiya yaratdı, komissiyanın sədri mənim, bir də iki nəfər tarixçi, coğrafiyaçı filan dostlarımızdan elmlər namizədi idi onlar. Getdik, Elmlər Akademiyasında işlədik, Bakı Dövlət Universitetinin aspiranturasında tələbələrlə toplaşdıq və bu xəritəni işlədik, apardıq, Əbülfəz Yelçi bəy xəritədən imtina elədi. Yəni, çünki biz xəritədə Azərbaycan ərazisini Həmədana kimi göstərmişdik. Həmədana kimi göstərmişdik və xəritədən imtina elədi. Dedi, tutaq, birinci bu körfəzin adı İran körfəzi deyil, yəni bu Kəngər körfəzidir və tutaq ki, o orada hal-hazırda 3 milyon Qaşqay türkü yaşayır və bunların aqibəti necə olacaq və ilaxır və s. Və o xəritəni Kəngər körfəzində məsələn Əbülfəz Yelçi bəyin tapşırığı ilə çıxardıq, sonra BAB-da da o xəritə genişləndirildi, istifadə olundu. Yəni, güney ilə bağlı, məsələn, bir məsələyə də toxunmaq istəyirəm. Adətən bu sualı çox verirlər. Elə sizin Ümid Partiyasından da keçən sürə Talih bəy o məsələyə toxundu bizim tədbirdə Beynəlxalq Mətbuat Mərkəzində. Biz Azərbaycanın xəritəsi haradan olmalıdır indiki İran adlanan ölkədə? Yəni, filan. Bu xəritəni kimsə bəri başdan cıza bilməz. Yəni, o məsələnin o şəkildə qoyulması hesab edirəm düzgün deyil, yəni mümkün deyil. Amma xəritə cızıla bilər necə? Bugün Azərbaycan türklərinin ziyalı elitası, siyasətçilərinin aparacağı təbliğatın, milli oyanışın təsiri indiki İran ərazisində hara kimi çatacaqsa bizim sərhədimiz oradan olacaq. Yəni, siz ümid edirsiniz? Yox, ümid başqa şeydir, konkret proses gedir də. Məsələn, tutalım ki, biz hesab edirik ki, Azərbaycanın güneyində biz onlardan daha siyasi cəhətdən təcrübəliyik, daha millətçiyik filan. Mən məsələn bu məsələlərdə özümüzü yanlış fikirdə olduğumuz haqqında düşünürəm ki, Azərbaycanın güneyi haqqında təəssüf ki, biz yetərincə məncə məlumata malik deyil ki, orada gedən proseslərlə bağlı. Məsələn, onların Azərbaycanın güneyində çox qətiyyətli millətçi bir elita formalaşır. Məsələn, bilirsiniz, Abbas Lisani vaxtı keçmişdi, o zindan müddəti həbsdən azad etmirdilər. 12 nəfər siyasi məhbusumuz, milli fəallarımız zindanda olan qoşuldular, buna dəstək verdilər. İndi hər hal hazırda Rəsul Rəcavinin vaxtı keçir. O da acılığı davam elətdirir, artıq səhv eləmirəmsə 24 gündə. Ən azı 20 gündən artıqdır. Yəni, orada daim proses gedir. Daim proses gedir və orada böyük bir millətçi kəsimdən ibarət, milli haqlarını tələb edən bir elita formalaşır. Elə bil ki, biz onu nəsə görə bilmirik, mən elə düşünürəm. Azərbaycanın güneyində də vəziyyət o qədər yaxşı deyil. Şimali Azərbaycana illərdir, 10 illərdir ki, Rusiya təhlükəsi var, təhdidi var. Artıq son dövrlərdə 5-ci kolonun fəallaşdığı da vurgulanır. Siz bu proseslərin sonunu necə görürsünüz? Yəni, Azərbaycan, Şimali Azərbaycan öz müstəqilliyini itirmək təhlükəsi qarşısındadırmı? Belə səbəb edirsiniz? Yox, yəni mən öyrə düşünmürəm ki, Azərbaycanın qüzeyi öz müstəqilliyini itirə bilər. Bir neçə proses oldu məsələn ölkədə. Məsələn, Azərbaycan xalqının dövlət psixologiyası, dövlətə baxış, dövləti qoruma psixologiyası hesab edirəm ki, kifayət qədər inkişaf edib. Yəni, belə. Kifayət qədər olmasa da, yəni, məsələn, Məhəmməd Əmin Rəsulzadə ilə bağlı. Bilirsiniz ki, Gəncədə abidəsinin başına torba keçirmişlər və proseslər getdi, jurnal, yeni müsavatın jurnalistindən təhqir oldu və filan filan deputat tərəfindən. Və bu məsələdə Azərbaycan xalqı yekdil mövqə qoydu. Amma illərdir ki, o torba keçirilmiş vəziyyətdə idi. Bilirəm. Yəni, elə bil bu mərhələ başa çatdı. Yəni, xalq dedi ki, bilirsiniz nə var, Məhəmməd Əmin bizimdir. Yəni, biz o bizim öndərimizdir və bu şeyləri yıxışırıq. Və o artıq cəmiyyətdə hiss olundu. Və hakimiyyət də hesab edirəm, bu məsələdə geri çəkildi, Gəncədə o torbanı çıxartmaq filan filan. Biz millət olaraq mövqə qoydular. Məsələn, Nardaran hadisələrində. Məsələn, Nardaran hadisələrində iqtidarına müxalifətindən asılı olmayaraq, məsələn, Azərbaycan cəmiyyətində sirr deyil ki, bir narahatçılıq var ki, Nardaranla İrana bağlılıq amilləri filan var. Bu istər-istəməz millətdə müxalifətdə və yaxud iqtidarda olmasından asılı olmayaraq, millətimiz bir növ burada dövlətin mövqeyindən çıxış elədi. Çünki burada yad əldən şübhələnir. O var, yox, o başqa mövzudur. Amma nə? Yəni, bunlar hamısı millətin bu dövlətə baxış məsələsidir. Amma şübhəsiz ki, hələ də böyük əksəriyyətimiz Azərbaycana sanki Sovet Azərbaycanı kimi baxırıq.
məsələn, tutaq ki, Sovet dövründə bir ölkəni talama, zavoddan nəsə oğurlama, kolxozdan oğurlama, savxozdan oğurlama bir psixoloji. Çünki Sovet ölkəsindən, hökumətindən oğurlamaq elə bir şey sayılmırdı, filan tutaq ki. Amma maalesef bu baxış hələ də davam edir. Artıq bu Sovet Azərbaycanı deyil. Yəni o şey, bu bizim vətənimizdir və biz bura hər birimiz töhfə verməliyik. Yəni bunu bu şəkildə oğurluq deyəndə kimi nəzərdə tutursunuz? Necə yəni o indiki halda? İndiki halda oğurluq eləməyən demək olar ki, az qalıb, az çox azdır cəmiyyətdə. Yəni Azərbaycanda siyasi rejim elə bir sistem qurub ki, yəni rüşvət almadan, nəyisə oğurlamadan bu cəmiyyətdə yaşamaq olmur. İnsanlar çox acınacaqlıdır. Bu məmur, siyasi hakimiyyət bunlar artıq aydın məsələdir. Heç bunu müzakirəyə ehtiyacı yoxdur ki, yəni rüşvətə korrupsiya bulaşır. Və ondan aşağı cəmiyyətin aşağı qatını da özlərinə uğurlaşdırırlar. Və bu ölkənin talanıdır, vətənin talanıdır. Yəni bu şəkildə təbii ki olmaz yəni bu cür yanaşma. Belə qüsurlar da var şübhəsiz. Bao son proseslərə də qoşulmadı, heç etiraz bildirmədi. Məsələn, iyun ayında İCB ilə bağlı yeni bir kampaniya yenidən başladıldı. Təhqir, ittiham dolu bir kampaniyaydı. Bao niyə susdu? Susmadı. Məsələn, bu elə iyunun 4-ü biz tədbir keçirdik. Pəna Hüseynov dəvət elədi, keçmiş baş nazir kimi. Biz o məsələdə susmadıq. Yəni, biz mövqeyimizi bildirdik bu məsələlərdə. Elə bir şey ola bilməz. Biz bir mənalı şəkildə Rəsulzadə İCB yolunun davamçısıyıq. Yəni, bu məsələdə də qeyssiz, şərtsiz İCB-yi də Məhəmməd Əmir Rəsulzadəni də müdafiə edirik və etmişik. Bundan sonra da edəcək, o müzakirə oluna bilməz, heç elə bir şey ola bilməz. Bütün Azərbaycan Birliyinin dönəmində millətçi kəsim, ölkədəki millətçi kəsim daha fəal idi. Məsələn, İran səfirinin qarşısında dönəmdə tez-tez aksiyalar keçirirdilər. İndi isə BAO ancaq dəyirmi masalarla keçirməklə kifayətlənir. Nə baş verir? Biz İran səfirliyi qarşısında biz də aksiyalar keçirmişik, keçirməyinə. Yəni, amma dəyərmi masalar sadəcə olaraq ola bilsin, çox intensiv keçirdiyimizə görə daha çox nəzərə çarpır. Çünki biz həftədə 2 dəyərmi masa keçiririk. Ona görə təbii ki, təbliğatı ilə təsirat yaradır ki, ancaq dəyərmi masalarla filan. Amma eyni zamanda biz bir intellektual millətçi kəsimin ölkədə formalaşmasında maraqlıyıq. Millətin formalaşması üçün, o yeni elitanın formalaşması üçün müəyyən şərtlər var. Məsələn, birinci növbədə millət və gənclik tarix şüuruna sahib olmalıdır. Tarix şüuruna sahib olmalıdır. Tarix şüuruna sahib olmada olmayan milli kimlik şüuru olmur. Məsələn, bizdə Azərbaycanın xəritəsi deyəndə avtomatik olaraq Azərbaycanın quzeyi, məsələn, Respublika xəritəsi göz önünə gəlir. Məsələn, millətin gəncliyi, millət o coğrafiya deyəndə bütün Azərbaycan coğrafiyasını görməlidir gözünün önündə. Sən şəhərlərini say deyəndə Bakı, Gəncə, Mingəçevir deməməlidir. Bakı, Təbriz, Urmiya, Ərdəbil, yəni vətən insanın beynində bütövləşməlidir. Və o baxımdan məsələn o istiqamətdə iş aparırıq. Azərbaycan xəritəsini insanlar görsün, insan o görmədiyi şeyi sevə bilməz. Yəni o vətəni bir tarixən, coğrafiya, onu görəsən ki, onu sevəsən, onun mədəniyyətini görmədən sən onu sevə bilməzsən. Yəni, ona görə bu istiqamətdə iş aparırıq və bu proses istər istəməz insanda bir üstünlük kompleksi yaradır, milli kimlik kompleksi yaradır və bu milli kimlik, milli üstünlük kompleksi olmayan millətlər dövlət qura bilmirlər və o aşağılıq kompleksindən çıxmalısan, uzun müddət Fars təzyiqatda, Rus təzyiqi altında olan bir xalqın mütləq üstünlük kompleksinin bərpa olunması lazımdır. Heç kimə sirr deyil ki, məsələn, 10 nəfər güneyli bir yerdə durursa və bir fars yaxınlaşırsa, bunlar farsla danışır və yaxud Azərbaycanın quzeyində 10 nəfər quzeyli bir yerdə durursa, bir rus gəlirsə, rusca danışırıq. Bu aşağılıq kompleksidir. Biz məğlub olmuşuq psixologiyadır. Biz bundan çıxmalıyıq və ona görə də bu millət tam özünü görməlidir. Və o istiqamətdə bizim yəni bütün Azərbaycan ocaqları olaraq müəyyən bir kəsimin filanın formalaşmasında hesab edirəm ki, iştirak edirik əlimizdən gələni o istiqamət şey. Və ikinci bir istiqamət, məsələn, bizdə siyasi analitik qrup var. Bu tarix, dil tarix qurumu keçmişimizlə bağlı məsələləri aydınlaşdırmağa çalışır ki, gələcəyə bax. Bir siyasi analitik qrup bu gün və Azərbaycanın gələcəyi ilə bağlı müzakirələr aparır, aydınlaşdırmağa və öyrənməyə çalışır. Belə təxminən 28 mayda Novxaniyə Rəsulzadənin abidəsi önünə yürüş elədi müxalifət partiyaları. BAO da var idi o sırada. Amma aparıcı müxalifət partiyalarından BAO üstünlük təşkil elədi. Həm say, həm keyfiyyət baxımından. Bunları nəzərə alaraq gələcəkdə siyasi quruma çevrilmə planlarınız varmı?
Hələlik o barədə müzakirələr aparmırıq. Biz yəni hesab edirik ki, belə daha faydalıdır. İdeoloji təbliğat aparmaqla bu iş yöndə iş. Siyasi məsələ, yəni o təkcə mənim məsələn qərarımla olan məsələdir. Bir komanda işləyirik. Ya əgər komanda nə zamansa məsləhət bilərsə ki, biz siyasi partiya, siyasi təşkilata çevrilməliyik, o zaman ona baxarıq. Hələlik gündəmimizdə elə bir şey yoxdur. Yəni bu şəkildə fəaliyyətimizi biz davam elətdirmək fikrindəyik. Bəs Şimali Azərbaycanda müxalifətin durumu sizi nə dərəcədə narahat edir? Məsələn, tərəfdarların azlığı, siyasi intriqalarla daim məşğul olmaları, bu ölkəni demokratik proseslərdən kənarlaşdırmır mı? Necə düşünürsünüz? Təbii, məsələn, birincisi, mən hesab edirəm ki, bizim müxalifətimiz keçmiş MDB məkanında ən güclü müxalifət olub. Yəni, və bütün o gərginliklərə baxmayaraq dözüb filan-filan və sonda bu şeyə gəlib çatıb. Bu çatışmamazlıqları hər kəs bilir yəni. Mən məsələn, o istiqamətdə heç maraqlı da deyil, niyə belə filan. Yəni, gələcək haqqında hesab edirəm, düşünmək lazımdır. Burada da məsələn, biz nə isə müzakirə eləməklə və yaxud o siyasi təşkilat rəhbərlərinə nə isə deməklə heç nə həll edə bilmirik. Çünki bir proses gedir, cəmiyyət yəni illər ötür, insanlar yaşlaşır. Bu zaman yəni insan özü müdrikləşə bilirsə, bir-birinə olan qəzəb, sevgi ilə əvəz olunursa, yəni bu dünyanın yəni bir faini olduğunu dərk edirsə filan, o müdrikləşir və o qəzəb azalır, qarşı durma da azalır. Amma əgər bu baş vermirsə, onu nə siz həll edə bilərsiniz, nə biz, yəni o bizim müxalifət liderlərinin bir-birinə münasibəti baxımından nəzərdə tuturam. Ona görə də nə bilir, biz sadəcə olaraq tutaq ki, çıxış yolu öz fəaliyyətimizdə görürük. Yəni ki, biz inkişaf edəyik, cəmiyyətdə intriqadan uzaq duraq. Yəni, kimləsə biz heç zaman nə toxuşuruq, nə təhqir edirik filan. Məsələn, bəzən deyirlər ki, bəs siz heç siyasi məsələyə reaksiya verməyiniz. Bu ədalətsizliyə biz də yəni, etiraz edirik. Yəni, bir ölkədə nəsə bir ədalətsizlik varsa, məsələn, tutaq ki, bizə ən çox keçmiş bir mərhələdir də. Məsələn, Tofiq Yaqublu ilə bağlı, o qızı dünyasını dəyişdi filan filan. Məsələn, biz də müraciət elədik hökumətə ki, yəni bu olmaz yəni bu dərəcədə. Bu artıq mənəviyyat, cəmiyyətin mənəviyyatının tam korlanmasına aparan məsələdir. Cəmiyyətdə elə hadisələr baş verir ki, o məsələyə biganə qalmaq nə hakimiyyətə olar, nə müxalifətə, ümumiyyətlə insanlara elə məsələlər var. Məsələn, o elə bir məsələlərdən idi, Azərbaycanda baş verdi. Çox təəssüflər olsun ki, hökumət dərhal Tofiq bəyi azad eləmədi. Yəni, bu hesab edirəm ki, bu Azərbaycana yaraşan məsələ deyildi. Bu artıq iqtidar müxalifət məsələsindən də keçir. Yəni, belə şeylər, biz yəni, hesab eləmirəm ki, belə şeylər də biganəyik. Yəni. Bəs ölkə hakimiyyətinin müxalifətə münasibəti sizə qane eləmir? Məsələn, hakimiyyətin apardığı daxili siyasət nə dərəcədə ədalətlidir? Yox, hakimiyyətə ədalətli dərəcəsi olmur ki, bu ədalətsizdir. Yəni, bunu necə ədalətlidir? Bilirsiniz, konkret olaraq, bu politoloji cəhətdən siyasi hakimiyyətlərin təsnifatı var. Bu ölkədə, Azərbaycanda avtoritar rejimdir. Avtoritar rejimlərdə siyasi müxalifət olur, amma siyasi proseslərə buraxılmır. Yəni, o təsir etmə imkanları aşağı olur. Təəssüf ki, Azərbaycan da elədir. Mən ümumiyyətlə, bizim məsələn, Azərbaycan türkləri olaraq, bu 50 milyonlu xalq olaraq ən böyük problemimizin demokratiya problemi olduğunu hesab edirəm. Yəni, Azərbaycan demokratikləşməsə, biz heç bir problemimizin çözümünə başlaya bilməyəcək. Yəni, köklü problemlərimiz. Və hesab eləmirəm ki, bizi qədər də böyük problemi olan başqa ikinci bir xalq var. Yəni, bu çox acınacaqlı bir durumdur. Siz də sonra gətirin, 35-40 milyon insan öz ana dilində təhsil ala bilmir 21-ci əsr dünyanın hansı dövründə. Belə onu soracağım, Azərbaycan hökumətinin apardığı xarici siyasət nə dərəcədə millidir? Bilirsiniz, mən hesab eləmirəm ki, Azərbaycan hökumətinin apardığı xarici siyasət millidir. Nəyə görə? Məsələn, biz uduzuruq. Tutaq ki, götürək Gürcüstan Respublikasını, məsələn, Gürcüstan dövlətini. Onlar Respublika demir, Gürcüstan deyir filan belə. Məsələn, onlar bizi qabaqladı. Nədə qabaqladı? Hüquq dövləti qururlar, ölkədə demokratiya var. Və kütləvi turist axını başlayıb, ölkənin iqtisadiyyatı dirçəlməyə başlayıb, yeni gürcü insanı yaranıb. O yaltaq deyil, o tutaq ki, rüşvətxor deyil, o məsələn, vətənin mənafeyini satmır, o tutaq ki, Rusiyanın 5-ci kolonu deyil. Amma biz bunların hər bir hamısından məhrumuq və illəri uduzuruq sürətlə. Azərbaycan demokratikləşmədiyinə görə bu bizim milli maraqlarımıza uyğun gəlmir.
Ona görə də bu çox böyük xarici siyasətdə, yəni xarici siyasət biz konkretləşməli, biz 100 il bundan öncə bizim sistem qurulub, Məhəmməd Əmin tərəfindən, ideoloqlar tərəfindən, Əbülfəz Yelçibəy hakimiyyətə gətirib, bunu işə salıb yenidən qərb yönümlü bir dövlət qurmaq, demokratik dövlət qurmaq və sonradan onun istiqamətini dəyişib, 50-50-yə balans yaratmaq, yarı Rusiya filan və bunu davam elətdirmək və 5-ci kolonun Azərbaycanda bu dərəcədə prosesləri təsir eləməsini hiss eləmək və yaxud müşahidə eləmək bu qətiyyən bizim milli maraqlarımıza uyğun deyil. Mən hesab edirəm ki, Azərbaycanın milli maraqları tələb edir ki, konkret olaraq və sürətlə biz Avroatlantik məkana inteqrasiya eləməliyik. Və bizim milli maraqlarımız, xarici siyasətimiz onda düzgün olacaq. Yoxsa biz məsələn tutaq ki, öz vətəndaşımızı həbs edək, sonra qərblə şərtləşək ki, sən bunu belə elə məni ona azadlığa buraxın, bu ayıbdır yəni. Yəni öz vətəndaşı ilə ticarət eləmək bu bizə yaraşmaz mənalı gəlir. Buna son qoymalıdır. Bu dərəcədə antidemokratik və antimilli bir hökumətlə Azərbaycanın birliyinə, bütövlüyünə nail olmaq nə dərəcədə realdır? Bilirsiniz, bu nə qədər antidemokratik, nə qədər avtoritar olsa da əbədi deyil. Yəni, elə bir şey yoxdur. Yəni, dünyada ona görə bu məsələlər, məsələn, hakimiyyət məsələsi bu məsələnin içində ikinci, üçüncü dərəcəli də o məsələlərdir. Məsələn, çox yaxşı olar, çalışmalıyıq, biz özümüz də dəyişə bilək, yəni, insan olaraq. Məsələn, bizdə belə bir psixologiya var. Tutaq ki, müşahidə eləmişəm, müxalifət bir aksiya keçirir, mitingə çıxır. Məsələn, insanlar deyir, dəyişin də. Yəni, o hakimiyyəti dəyişin, səni günahkar görür filan. Heç kimi özü dəyişmək istəmir, yəni. Kiməsə deyir, dəyiş. Necə olaraq, sən özün dəyişməlisən ki, o da dəyişsin də. Yəni, bu, biz də hər şeyi dəyişmək istəyirsə, özümüz də dəyişməyi bacarmalıyıq, mən elə bilir, başa düşürəm ki. Özümüz dəyişmədən, necə, məsələn, tutaq ki, mən necə var, Pribaltik ölkələrində o vaxtı, məsələn, 14 mayda Mütəllibov ki, hakimiyyətdən biz ikinci dəfə o cəbhə olaraq hərəkət elədik, onu uzaqlaşdırdıq. Mən elə oradaydım, tam o tankın arxasında gedirdi filan. Mən onda nə düşünürdüm? Deyirdim, tutaq ki, Pribaltik ölkələrinin birində Mütəllibov kimi bir adam hakimiyyətə gəlsə, o qala bilər, yox, heç gələ bilməz. Çünki orada heç kim onun əlini tutmazdı ki, o prezident olsun. Amma təəssüf ki, bizdə prezident ola bilirdi gəlib belə adamlar. Və bu da nədir? Özümüz dəyişməli. Yəni, özümüzün şəxsi maraqlarımız gələndə elə bil sanki biz milli maraqlar ikinci arxa plana keçir. O da ki, Azərbaycanı fəlakətə sürükləyir. Bir dəfə Əbülfəz Yelçibəy bizim tədbirlərin birində bir misal çəkdi. Bu, Nəsimidən gətirdi. İmaməddin Nəsimidən misal gətirdi. Deyir, bu İmaməddin Nəsiminin filmdə soyulma anı var. Mən biçarəni, Zahidin bir barmağın kəsdən dönüb haqdan qaçar, mən biçarəni sərpara söyərir alma, belə bir şey bənd var orada. Deyir, məsələn, Zahid Nəsimidən savadsız deyil. Bu da İslam alimidir. O yaxşı bilir ki, Nəsimi haqdır və sözün düzünü deyir. Sadəcə olaraq Nəsimi ilə bunun arasında bir fark var. Nəsimi haqq üçün canından keçir, iradə qoyur. Bu haqdan qaçır. Zahid haqdan qaçır. İndi Azərbaycanda belə bir vəziyyət yaranıb ki, tutaq ki, professordur universitetin. O, məsələn, haqdan qaçır. O, sözün düzünü deyirsə, tutaq ki, işdən çıxardacaqlar. Və yaxud da oğlunu işdən çıxardacaqlar. Və yaxud kimsə məmurdursa, sözün düzünü deyirsə, işdən azad olur. Müəllimdirsə, maaşını kəsəcək və yaxud saadını azacaq. Beləliklə, hamı haqdan deməkdən qaçır. Amma hamı haqqı bilir nədir. Və beləliklə, bütün millət haqdan qaça-qaça vətəni bu günə salmışıq. Yəni, biz haqdan qaça-qaça Azərbaycanı bu günə salıb və bu haqda ancaq hakimiyyəti ittiham etməməliyik. Hər birimiz özümüzü də ittiham eləməliyik ki, öz mənafiyyimiz üçün haradasa biz haqdan qaçırıq, ona görə də Azərbaycanın vəziyyəti çətinləşir. Gürcüstandan söz düşmüşkən, Gürcüstanda da 10 minlərlə soydaşlarımız var ki, onların çox sayılı problemləri var. Amma Bağ sədrinə biz sunilər heç elat bayramlarına, tədbirlərə qatılan yerdə görmürük. Nə baş verir o Gürcüstandakı Azərbaycanlıların, o türklərin problemləri sizin üçün aktual deyilmi? Yox, aktualdır. Sadəcə olaraq, məsələn, Gürcüstanla bağlı çox konkret və aydın məsələlər var. Nədir? Birincisi, Gürcüstan demokratikləşir. Və demokratikləşdikcə bizim çox problemlərimiz həll olur cəmiyyətin. Məsələn, tutaq ki, 1750 nəfər rəqəm bilirəm mən, amma məncə çox olmalıdır bir az da son zamanlar. Tiflis universitetlərində, məsələn, Borçalıdan olan tələbələr oxuyur, yəni bizim. Əvvəllər belə bir şey yoxdur. Və bu artıq Gürcü cəmiyyətinə bir inteqrasiyadır. Və bu dostluq yaranır,
bir-birinə etimad artır filan filan. Və hətta mənə bu sıra Gürcüstanda olanda dedilər ki, burada bir yaxşı mühit yaranıb Tiflisdə. Məsələn, gürcülər də bu avtobusa minəndə yaşdadım ayağa durma yoxdur. Bizimkilər ayağa durduqca bunlar məsələn şəhərə yayılıb ki, bu nə gözəl millətdir, nə böyük mədəniyyət, biz heç bilməmişik məsələn sanki. Bu ki, yəni biz bu müəyyən bir istiləşmələr falanlar gedir. Qaldı ki, oradakı problemlər çox konkret və aqressiv məsələlər var orada ki, onun o həlli ümumiyyətlə necə olmalıdır və bir sual altındadır və onun kim o məsuliyyəti üzərinə götürməlidir. Məsələn, toponika məsələsi, təkcə məsələn, Bornistdə 31 kənd adı dəyişirilib məsələn filan, torpaq islahatlarla bağlı, təhsillə bağlı məsələlər var. Məsələn, tutaq ki, bu yer adlarla bağlı heç bir prezident bunu birinci Qamçaxur deyə bu sərəncamı verib, Şvernadze icra eləyib bu məsələni və Sarkaşvili də söz verib vədin əməli eləməyib ki, yəni bunu bir şey eləyəcəm. Çünki Gürcüstanda siyasi hakimiyyətlər dəyişsə də bizə münasibət dəyişmir. Yəni Azərbaycan türklərinə, o istəyir Sarkaşvili ilə Şvernadze olsun, o fərqi yoxdur. Yəni ümumiyyətlə millətçi olmayan hesab edirəm Gürcü də yoxdur filan. Məsələn, biz tutaq ki, bu torpaq məsələsində bağlı beynəlxalq məhkəməyə kimi getməliyik. Bu, hansı nəticələrə gətirib çıxara bilər, nələr baş verə bilər Gürcüstan-Azərbaycan arasında filan filan. Bunlar, məsələn, bizdə bir problem var. Tutaq ki, bir ictimai təşkilat bu məsələni çox aqressiv gedəndə bu məsələlərin üstündə. Məsələn, xoşa gəlməz problemlər yarana bilər ki, bizim dövlət maraqlarımıza uyğun deyil. Tutalım ki. Və gözləməyə məcbursan ki, demokratikləşsin bir az da Gürcüstan ki, yəni özləri normal şeylə həll. Və belə məsələlərdə dövlətlə ictimai təşkilatların birliyinə ehtiyac var ki, bu bir yerdə tənzimlənsin. Təkcə Gürcüstanla bağlı yox, təəssüf ki, o da bizdə yoxdur. Yəni olmadığına görə bax bu problemlər də uzana-uzana gedir. Amma mahiyyət etibarilə məsələn bu Borçalda yaşayan türklərin hesab edirəm ki, tədricən müsbətə doğru həyatlarında irəliləyiş var və onlar ümumiyyətlə daha çox zərbəni Azərbaycan hökumətindən gördülər, nəinki Gürcüstan. Ona, o da bir ayrıcə bir mövzudur. Çünki bu miqrasiya məsələlərində kütləvi şəkildə sanki bir başqa milləti talan edirsən kimi cərmələndi. Elə ailə oldu, 2 nəfər, 3 nəfər cərmələndi və o da 1 illik onların dolanışığı ailənin, kənd adamının yaşaması deməkdir. İstəsələr bunu bu şəkildə aqressiv eləməzdilər. Yəni, əgər bu cərməni az eləyərdi və əl-axir və s. belə. Və o hesab edirəm ki, bizim milli bütünlüyümüzə bir zərb oldu və orada insanlarda çox aqressiv bir münasibət formalaşdı. Və orada insana izah eləmək olmuş ki, bunun tutaq ki, ümumiyyətlə Azərbaycan xalqına dəxli yoxdur, bunu bu hökumiyyət eləyir, bunu filan məmur eləyir. Amma bunu sadə insanlara izah eləmək çox çətin olur bəzən. İndi sözsüz ki, müəllimlərimiz, ziyalılarımız bilir belə şeyləri. Və ona görə də məsələn Gürcüstan hakimiyyətindən çox hesab edirəm ki, Azərbaycan hakimiyyəti borçalıları daha çox zərbə vurur və problem yaradır, nəinki onlar. Son olaraq soruşacağım. Azərbaycanda sosial problemlərin, həmçinin siyasi problemlərin artması, ölkə müxalifətinin siyasi səhnədən kənarlaşdırılması, millətçi kəsimin ortaya çıxmasına, aqressivləşməsinə və siyasi prosesləri önə almasına səbəb ola bilərmi? Əl almasına yəni. Ümumiyyətlə, məsələn, hesab edirəm ki, bu iki istiqamət, məsələn, bizi daha çox millətçi kəsimin və yaxud millətin hərəkəti milli prosesin sürətlənməsinə gətirib çıxara bilər. Biri Qarabağ məsələsidir, biri Güney Azərbaycan məsələsidir. Məsələn, Güney Azərbaycanda o təhqirdən sonraki millətimiz küçələrə çıxdı, uzun müddət davam eləsə, istər-istəməz burada təsir edirdi filan. Və bizim milli problemlərimiz olduğuna görə bir millət olaraq və o mərhələni yaşadığımıza görə istər-istəməz hələlik bizdə onsuz da ağırlığı ancaq millətçi ideologiya aparacaq. Yəni, başqa hər hansı bir ideologiyanın nə Azərbaycanın güneyində, nə qüzeyində aparıcı olmasını qeyri-mümkün hesab edirəm. Çünki milli dövlət qurulmayana qədər, milli problemlər nə qədər varsa, millət özündən asılı olmayaraq millətçi olur. Və bu təkcə təşkilat şəklində yox, ümumiyyətlə millətimiz hesab edirəm ki, bu istiqamətdə fəaliyyətdə olacaq yaxın dövrdə. Tamam, təşəkkür edirəm sizə studiyamıza gəlib suallarımızı cavablandırdığınız üçün. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız Bütöv Azərbaycan Ocaqlarının rəhbəri Zahir Əlisoy idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.